istedadlı, gözəl bir musiqiçimiz, hansı ki xaricdə yaşayır, Norveçin Oslo şəhərində yaşayan həmyerlimizdir. Özü gözəl, parlaq bir violin ifaçısıdır. Azərbaycan əsərlərini Norveçdə təşkili ilə məşğul olub və necə olub, hansı əsərlər təqdim olunub, ifalar necə keçib, konsert necə keçib, hamısını ətraflı şəkildə özü bizə gəlib danışmağa. Və efirimizin bugün qonağı violin ifaçısı Narın Musayeva Folgerodur. Narın xanım, xoş gəlmişsiniz. Səbahınız xeyir olsun. Xoş gördük, səbahınız xeyir. Çox sağ olun, çox yaxşıyam vətəndə. Şadım sizi görməyə, biz də yaxşıyıq. Neçə gündür buradasınız? Artıq 5 gündür ki, buradayım. Daha neçə gün buradasın onda? Həftə sonuna qədər. Xoş oldu bu fürsət sizi görə bilmək. Ay, Narın xanım, maraqlıdır. Sizin Sumqayıtdan Norveçə o marşrutunuz, yolunuz necə baş tutdu? Yolum Bakıdan keçdi. Aha, təbii ki. Bakıda musiqi təhsili almışam mən. Və bakalavr təhsilini də, 4 illik bakalavrı Bakıda bitirdikdən sonra magistr təhsili üçün Norveçə getdim. Və hər şey oradan başladı. Sonra da orada bir müddət çalışdım. Freelance olaraq müxtəlif orkestrlarda çalışırdım. Və bu son 2 ildə də Norveçin televiziya və radiosunun simfonik orkestrında çalışıram. Gözəl, uğur olsun. Biz az əvvəl sizi təqdim eləyəndə qeyd elədik ki, siz orada orkestrda çalışırsınız və əcnəbi həmkarlarınızla birgə Azərbaycan əsərlərini ifa eləmişsiniz. Bilirsiniz mənə? Bəşəm bir konsert təşkil olun. Bəli, bu konsertdə gələcəm. Amma birinci mənə maraqlıdır ki, xaricilərin Azərbaycan musiqisini eşidəndə olan reaksiyası necədir? Adətən biz eşidəndə bizim tüklərimiz biz-biz olur. Üzeyir Hacıbəyevin, Dahi Üzeyir bəyin əsərlərini, Qara Qarayevin əsərlərini eşidəndə çox təsirlənirik. Amma hərdən adama elə gəlir ki, bəlkə uşaqlıqdan eşitmişik, ona görə bizə doğmadı. Amma xarici əcnəbilərin reaksiyasına görə nə deyirsən, yox, bizim musiqilərimiz həqiqətən də möhtəşəmdir. Sizin reaksiyanız maraqlıdır. İlk dəfə Azərbaycan musiqilərini eşidən əcnəbilər necə reaksiya verirlər? Eynən, mən də bu konserti təşkil eləyəndə içimdə bir az narahatçılıq vardı ki, görəsən necə qarşılanacaq, saat yarım Azərbaycan musiqisi ifa olunacaq, bu onlara çoxmu gələr, ağırmı gələr, yoxsa xoş? Amma çox maraqlıydı ki, insanlar gür alqışlarla qarşılayırdılar hər əsərdən sonra. Və sonra mənə yaxınlaşıb, bəzi kollegalarım və bəzi başqa tamaşaçılar yaxınlaşıb, sizin belə gözəl musiqiniz olduğunu bilmirdik, bu qədər rəngarəng, bu qədər fərqli olduğunu bilmirdik. Necə xoş. Və təbii ki, müəyyən qədər də əlaqələndirirlər qərb musiqisi ilə, Mozartla biraz əlaqələndirirlər, məsələn, Üzeyir Hacıbəyevin musiqisini, onun yüngüllüyünü, inceliyini, o notlarını. Eyni zamanda Qara Qarayevi biraz, bu Prokofievin filan əsərinə bənziyirdi. Hansı əsərlər səsləndirdiniz? Üzeyir Hacıbəyevdən Aşıq Sayağı, Qara Qarayevin simli kvartetini, solo verin üçün sanatasını. Siz ifa edirdiniz? Bəli, bəli. Nə gözəl solo ifanız idi sizin, nə gözəl. Bəli, eyni zamanda Bayat Şiraz muğamı səsləndi. Fikrət Əmirov muğam payıma çox böyük maraqla qarşılandı. Üzr istəyirəm, biz biraz dinləyə bilərikmi? Siz Bayatı Şirazla səsləndirmişsiniz. Bəli. Hə, biraz dinləyə bilərikmi? Qışa qoşulaq buradan. Azərbaycanlılar da var idi tamaşaçıların sırasında. Bəli, bəli, var idi. Mənim dostlarım müxtəlif dəstəyə gəlmişdilər sizi. Çox sağ olsunlar, hamısına təşəkkür edirəm. Çox xoş idi. İsveçdən gələn, Norveçin müxtəlif yerlərindən gələn, eyni zamanda da Oslo'da yaşayan Azərbaycanlılar. Ümumiyyətlə, oradakı Azərbaycanlılarla hər hansısa bir belə əlaqələriniz, bir rabitəniz varmı? Çoxdur mu orada yaşayan Azərbaycanlılarımız? Bəli, kifayət qədər çoxdur deyərdim. Mənim dostlarım çoxdur, musiqiçilər çoxdur. Hətta bəzi Norveçli kollegalarım da
təəccüblə qarşıladılar ki, nə qədər Azərbaycanlı musiqiçi var burada. Qanımızdadır deyim bizim. Qanımızdadır. Nə xoşdur o birliyi görməyə xaricdə. Adətən siz görə bilmirsən, amma nə gözəl ki, bax, öz ətrafınıza, öz həmyerlilərinizi bu qədər bu dəstəyini yığa bilmirsiniz. Bəli, mənim üçün bu çox xoş idi, çox qürur verici idi. Və biz tez-tez bir-birimizi görməyə də gedirik. Nə gözəl. Bəli. Narıxan, salam var. Soruşmaq istəyirdim, özür istəyirəm. Bir də ki, bax, belə dəyərli repertuarı seçmişsiniz də. Bu repertuarı seçmək sizin ideyanız idi. Bəli. Nəyə əsaslanaraq siz, məsəl üçün, fikirləşdiniz ki, bax, məhz Azərbaycan musiqisi deyəndə əcnəbi, belə deyək ki, dinləyicilərin təəssüratında Azərbaycan musiqisi bu əsərlərdən əsas olmalıdır. Bu şans mənə veriləndə, yəni bu konserti təşkil etmək şansı veriləndə, mənim təbii ki, ilk ağlıma gələn şey Azərbaycan musiqisi oldu. Çünki qərb musiqisini, təbii ki, bu mənim sahəmdir, mən bunu ifa eləyirəm, amma bunu eləyən başqa musiqiçilər də var. Amma orada heç kim Azərbaycan musiqisindən ibarət konsert təşkil etmədiyi üçün heç bir sualsız, yəni əmin idim ki, bunu etməliyəm. Və kolleqalarım tərəfindən də çox böyük maraqla qarşılandı. Onlara təklif eləyəndə, mən mütləq varam bu proyektdə dedilər və gəldilər. Bəli, bəli. Konsertdə gördüyünüz ifaçılar hamısı mənim kolleqalarım idi. Nə dərəcədə onlar üçün çətin və yaxud da asan oldu həmin o milli əsərləri ifa etmək, təqdim etmək? Bəzi şeylər onlar üçün çətin idi və bu iş prosesi də əslində çox maraqlı idi. Nə qədər məşq etdiniz bu konsertdə? Bizim çox az zamanımız var idi. Yəni, bir həftə ərzində 4 gün məşqimiz oldu. Cəmi? Bəli, çox qısa və mən çox effektiv işləmək zorundayım. Nəzərə alsaq, kifayət ki, ciddi və məsuliyyətli ağır əsərlərdir. Bəli, bəli. Yəni, bu qədər zamanımız var idi. Amma çox böyük maraqla qarşıladılar. Onlar bizim musiqinin melizmlərini çox sevirlər. Biraz da gülməli idi bu prosesin. Məşq prosesi də oradan da. Məşq prosesi biraz maraqlı. Təsəvvür olur necə keçibsə. İlk konsertiniz idi bu sizin Norveçdə, yoxsa bundan öncə olmuşdu? Bundan öncə də konsertlərim olub, amma Azərbaycan musiqisindən ibarət olan ilk konsertim idi, bəli. Bir haşiyə də çıxım ki, mən Narın xanımı özüm Bakı Musiqi Akademiyasında təhsil aldığım vaxtlardan tanıyıram. Və mənə maraqlı olardı sizin fikrinizi də öyrənmək bununla bağlı. Baxın, həm sizin buranın təhsili ilə bağlı belə təcrübəniz olub, eyni zamanda da xaricdə. Fərqləri nədə görürsünüz? Əsas fərqlər fikrinizcə nədədir? Maraqlı sual idi. Fərqlər mənə görə Azərbaycan təhsili mənə daha çox əsasını qoydusa, skripka musiqiyi, klasik musiqinin ifaçılığına, Norveç təhsili mənə daha çox bir artist olaraq azadlıq verdi. Nə gözəl. Və bu ikisinin kombini çox gözəldir. Ümid edirəm, sizin oradan nazimiyanız yoxdur. Daha rahatdır hər şeyə. Bəli, kifayət qədər rahatdır. Orada öz konsertlərini özün təşkil etmək məcburiyyətindəsən və bütün təşkil işini də öz öhdəliyinə götürürsən. Və təbii ki, burada artıq kreativ olmalısan. Bu meydanda özünü göstərmək. Yaxşı, bəs onda bu mənada sizin qarşıdakı öhdəlikləriniz və yaxud da hədəfləriniz nələrdir? Qayıtdıqdan sonra Norveçə, xüsusən də Azərbaycan repertuarlı ilk bu konsertdən bu qədər həvəslənərək, bu qədər rüşə gələrək, qarşıda daha nə kimi hədəfləriniz var? Qarşıda bir çox planlar var. Mən geri dönəndə artıq 2 həftə sonra daha bir konsertimiz var. Biz mütəmadi olaraq konsertlər veririk. O yüzden de onlara hazırlaşacağım. Amma başqa planlarım da var. Məhz Azərbaycan musiqisi ilə əlaqəli. Amma bunları bəlkə bir az sonra danışa bilərəm. Həyata keçdikdən sonra düşünürəm. Bir də gələndə. Bəli, gələn gəlişimdə. Növbəti bileti almışsınız Azərbaycana, yoxsa? Alıram. Daha hesablı olur. Yeri gəlmişkən, bugün bizdə günün belə bir sualı var. Bəli, bəli. Sizə necə müraciət olunanda xoşunuz gəlir? Özünüz də bir xeyli tez gəlmişsiniz. Baxdınız, bizim sorğumuza da baxdınız. Biz də baxırdıq sizə. Mesajlara da bir səsləndirəndə bir diqqət yetirdiniz. Bəs sizə necə müraciət olunanda xoşunuza gəlir? Və yaxud da Norveçdə, məsələn, xanıma kişi əsas müraciət qaydaları necədir? Norveçlilər hamıya sən deyə müraciət edirlər. Ki, bu mənim bir az sevmədiyim tərəfdir. Dənizə baxdınız ki, bayaq bu barədə yaman bir etiraz ruhunu ortaya qoymuşdu. Mən təhsil aldığım müddətdə də müəllimimə siz deyə müraciət edirdim. Ona bu biraz qəribə də gəlsə, amma deyirdim ki, bu bizdə belədir və mən belə də davam edəcəm. Bu mənim daha çox xoşuma gəlir. Mənə də eynən sizin söylədiyiniz kimi siz deyən müraciət edəndə və yaxud sadəcə adımla. Amma xanım
Bunu orada çox eşitmirik. Sadəcə Azərbaycana gəldiyimdə kimsə mənə Narın xanım deyir. Bu da çox xoşdur əslində. Yaraşır adınız bu arada özünüzə, Narın xanım. Narındır, incədir, gözəldir. Bir də ki, qısaca onu deyək ki, siz gələndə bildik ki, siz bu yaxınlarda Şuşaya gedəcəksiniz. Yox, getmişsiniz artıq. Necə keçdi səfəriniz? Çox gözəl keçdi. İlk gedişiniz idi? Bəli, bəli. Aha, təəssüratlarınız necə oldu? Çox xoş idi, çünki həm bilirsiniz, ikili hisslər yaradırdı bu. Bütün yol boyu, onu ilk öncə qeyd edeyim ki, bunu təşkilatçısı Diaspora İş üzrə Dövlət Komitəsi idi. Və onlar bir çox xaricdə yaşayan azərbaycanlıları bu tura cəlb etmişdilər. Və çox maraqlı idi ki, bütün yol boyu insanlar öz Qarabağla əlaqələrini, müharibə ərzində yaşadıqları hissləri və yaxud müxtəlif hadisələri danışırdılar, bölüşürdülər və bu da bir əlavə Narın xanım, mən sizə deyim ki, yəqin ki, bax, sizin bu emosiyaları keçirməyiniz özü də sizin musiqinizə öz müsbət təsirini göstərəcək. Artıq sanki qaydanda Norveçə, Oslo şəhərdə ifanızda da bunu yəqin ki, daha sentimentallıqla, daha istiliklə göstərəcəksiniz. Əlbət ki, əlbət ki, çox təşəkkür edirik sizə. Bir sözlə dolu-dolu hisslərlə, duyğularla sizi yola salırıq. Bəli, əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, efirimizin qonağı Norveçin Oslo şəhərində yaşayan həmyerlimiz, violin ifaçısı Nara Musayeva Falgeroydu. Azərbaycanı Norveçdə təmsil edən bir mədəni elçilərimizdən biri hesab edilən Narın, əziz dostlar xanım, həmkarım dedik mi, bizimlə bərabər idi.